şar, təsviri sənətin qrafika növünün satirik janrlarıdır. Yəni karikatura və şarjda təsvir olunan rəsimlər digər janrlarla müqayisədə daha satirik olur. Və bunları iki fərqli istiqamətə ayıra bilərik. Karikaturada ümumiyyətlə təsvir olunan sujet, səhnə, cəmiyyətdə baş verən hər hansı bir tənqidi hadisənin satirik yolla təsvir edilməsidir. Yəni mütləq şəkildə burada hansısa bir cəmiyyətdə baş verən hadisə satirik yolla satiralı tənqid edilir. Və ona uyğun səhnələr təsvir edilir. Bura aiddir Əzim Əzimzadənin əsasən təsvir elədiyi karikaturalar və ümumiyyətlə Molla Nəsrəddin jurnalında olan karikaturalar. Əzim Əzimzadə ümumiyyətlə qrafikanın satirik növlərinə daha çox müraciət edən xalq rəssamlarımızdan olmuşdur. Və onun yaradıcılığında sosial təbəqələşmə, varlıq,